Məlumata görə polis əməkdaşları fəalı yaxalamaq məqsədi ilə onun Ərdəbildəki evinə gəlib, lakin fəal evdə olmadığı üçün onu yaxalamaq mümkün olmayıb. Bu, Apellyasiya Məhkəməsinin Musa Suudinin həbsi ilə bağlı qərarı elan olunmadan baş verib. Musa Suudi şənbə günü Təbrizin İnqilab Məhkəməsinə müraciət edərək Apellyasiya Məhkəməsinin qərarını öyrənmək istəyib. O, məhkəmənin ikinci şöbəsində həbs qərarının qəti olduğunu, etirazının Apellyasiya Məhkəməsi tərəfindən təmin olunmadığını öyrənincə məhkum edildiyi cəzanı çəkmək üçün Təbriz zindanına gedib.